Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qardaş ölkədə şəhidin qisası alındı, 17 ölü Türkiyənin Suriye ilə sərhəd bölgəsi olan Suruçda terrorçuların bir türk əskərini şəhid etməsi ilə bağlı əks əməliyyat keçirilib. AMİA AS Türkiye mətbuatına istinadən xəbər verir ki, nəticədə 17 terrorçu zərərsizləşdirilib. Qeyd olunub ki, Türkiye Silahlı Qüvvələrinin cavab atəşi zamanı terror təşkilatına aid 80-ə yaxın hədəf də məhv edilib.